Tarixi torpaqlar haqqında qanun layihəsinin qəbulunu təklif edirik. Dünyanın müxtəlif ölkələrində mövcud olan konseptual hüququ sənətdən danışırıq. Çünki Azərbaycan vətən müharibəsində qələbədən sonra yeni milli və siyasi kimlik qazanıb. Dövlət yeni ideoloji hədəflər qarşısına qoyub. 30 il ərzində bütün dünya azərbaycanlılarını birləşdirən Qarabağ ideyalı səfərdən sonra yeni hədəflərə daşınır. Lakin ölkə rəhbərinin ADA beynəlxalq konfransında bəyan etdiyi bir tarix bir dil və bir millət quruculuğu dövlət və ictimai inusların qarşısına yeni vəzifələr qoyur. İndi İran'da son hadisələrə qəzəb və hiddət fonunda cənubda yaşayan 30 milyondan çox azərbaycanlıdan öz qan qardaşları ilə birlik, həmrəylik göstərmələrini tələb edirik. Məhsə Əmin'in qətlində olduğu kimi bütün İran xalqından Orxan Əskərovun xain qatilini linç etməyə çağırırıq. Lakin biz obyektiv təhlillər aparmasaq, siyasi qərarları soyuqqanlı verməsək Onda ölkə rəhbərinin dediyi kimi, EIFAR-ə içərisində maksimalist ambisiyalara düşərik. Ermənlərin dənizdən dənizə planı kimi miflərə alidə olarıq. Biz aydınlaşdırmağa çalışmalıyıq ki, İran və onun tarixi haqqında milyonlarla insanımızdan fərqli nəyi bilirik? Siyasi elitamız, alim və fikir adamlarımız, politoloqlarımız və ekspert cəmiyyətimiz hansı dərində məlumatlara malikdir? Axı bilik ən böyük hücum silahı və müdafiə zirehidir. Cənubi Azərbaycanın keçmişini etnoqrafiyasını, zəngin mədəniyyətini, ənənlərini, böyük oyunlara qurban gedən milyonlarla soydaşımızın qəhrəmanlıq səlnamələrini, nəhayət Fars imperiyasının min illəvəl mövcud olan tarixini, elmini, alimlərini, kitablarını, lapeli dilini, dinini, dərslərini öyrənməsək mübarizə çətin olar. Biz ermənlərə əvvəlcə intellektual siyasi mübarizədə qalib geldik. Sonra onu hərbi meydanda rəsmiləştdik. Əgər biz internet resurslarında bir qeym yazıp axtarışa versək Görəcəyik ki, bu sözün etimologiyası məs Britaniya və Rus imperiyalarının şərq, İran uğrunda qanlı müharibələrindən bəs elir. İndi tarix təkrər olunur. Bəyənmədiyimiz başfeviklər və böyük mütəfəkkir Nərman Nərmanovun İran'da Azərbaycan milli dövlətini qurmaq üçün Lenin, Stalin və digər Sovet rəhbərlərinin misilsiz mücadiləsini öyrənmək istəsək, qarşımızda bir neçə institut daşıya biləcəyi xəzinə açılacaq. Bu yerdə ulu öndərin yüksək dəyər verdiyi Nərmanovun bir fikrini xatırlatmaq yerinə düşür. O deyirdi: Mən 20 il bundan əvvəl tamaşaya qoyulması qadağan edilən Nadir Şah dramımda deyirdim: "Dövlət bir qərar verməzdən əvvəl öz tabeliyində olan xalqların məhşət, adət və dinlərini öyrənməlidir." Göründüyü kimi, yenə də məktəb, yenə də xalqın mənəvi intibahı və savadlanmasından danışılır. 100 il sonra da dəyərini saxlayan parlaq fikirlərdir. İran inqilabı dövründə onun sosial-demokratlara rəhbərlik etməsin, indiki dövrdə bizə və zəhmətkeş kütlələrə verəcəyi mənəvi güc İranda böyük əhsada doğranan hər məqaləsini təkrar çap eləyib oxumaqdan alacağımız enerji və ruhu nə ilə müqayisə etmək olar? Biz İranda kütlələrin hər gün Telegram kanallarında yayılan etirazlarına, baxanların sayının əhalimizin neçə faizini təşkil etdiyini bilməliyik. Millionlar Azərbaycan qadının canıbdan ayağa qalxan ana bacılarına həmrəylik göstərmələri üçün daha peşəkar təlimə və maariflənməyə ehtiyac duyduğunu qəbul etməliyik. İranda isqra doğuran bir media quruluşu yarada bilsək, onun təsiri haroplanlardan çox olacaq. İndi heç xatırlanmayan Mirzəfərr Bağırovun İrandaki milli hərəkətə verdiyi həvəstis tövhələri, onlarla dərgini, on minlərlə inqilabçının necə yetişdirməsini, Cənubi Muxtariyyətdən Sovetlərə birləşdirmək planını, Stalinə necə qəbul etdirməyə çalışmasını əks etməyə çalışsaq, görəcəyik ki, qırmızılar və kommunistlər deyib lənətlədiyimiz adamların nə boyda mirası bizi gözləyir. Prezident tarixi torpaqlara dinc qaydış konsepsiyasının ürəli sürəndə məs ideoloji xəznələri tarixdən tapıb millətin istifadəsinə milyonlarla məktəblərin ixtiyarına verməyi bizdən tələb elir. Ölkəmizdə İranı öyrənən instullar yaradılmalıdır. Tədrisimiz və dərslik sistemimiz yenidən yazılmalıdır. Ölkəmizə yeni ideoloji kursun və proqramların hazırlanması üçün sistemli işlər görülməlidir. Əgər belə etməsək, ekranda çıxış edən ekspertlə sıravin insanın biri arasında böyük fərq olmayacaq. Biz İranın hər bir şəhərini, kəndini bütün xalqımıza öyrətməsək də, elitamız, xalqın önündə gedənlər onu bilməlidir. Mənim təklif elədiyim qanun bu məsələni nəzərdə tutur.